Azərbaycanın bütün sərhəd bölgələrində Novruz tonqalları qalanır, bayramlar qeyd olunur. Bu axşam bir bayram tonqalımız da Ermənistanla sərhəd kənddə qalanacaq. 30 il düşmənlə üz-üzə yaşayan Cəfərli kəndinin sakinləri Azərbaycan ordusunun əzimli qələbəsindən sonra daha məğrur dayanıb və daha uca qalayıblar tonqalları. İlaxır çərşənbəni qeyd edən Ermənistanla sərhəd Cəfərlidən hazırlanan bayram sürətini İTV Xəbərin saat 20 buraxılışında baxa bilərsiniz.